Milli Məclisi İnsan Hüquqları, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitələrinin birgə iclası keçirilib. Daxili İşlər Nazirinin İnsan Hüquqlarına Qarşı Mübarizə Baş İdarəsinin rəis müavini, polis polkovniki Samir Zeynalovun 2020-ci il üzrə qeydə alınan cinayətlər və onların üstünün açılması işi ilə bağlı hesabatı millət vəkillərinə çatdırıldı. Millət vəkilləri bu hesabatlarda Ermənistanın əməlləri ilə bağlı məsələlərin salınmasını vacib saydı. Bir sıra məsələlər əvvəldən də bilinirdi, amma praktik üzə çıxdı. Misal, erməni generalının bizim Azərbaycanını deməli, qul kimi saxlamağı, evində işlətməyi və yaxud 4500 itkinlərimizin çoxunun indi toplum halda öldürüb bastırılmağı və hətta o ermənilərin öz dini ilə onların orqanlarının xaricə satılması halları. Bunlar belə bir faktlar ortaya çıxıb. Əvvəllər bizim mülahizə eləyirdik, indi yəni fakt kimi ortaya çıxıb təsdiq də olunur. Mən istərdim soruşam ki, bununla bağlı beynəlxalq instansiyalara hansı bu tipdə məsələlərin qaldırılması planı varmı və yaxud bu barədə məlumatdan niyə öz əksini tapmıyor? Dağlıq Qarabağda olan insan alveri mövzusunu da bura daxil eləmək olduqca vacibdir, bunu tərcümə. Məsələn, bir neçə faktı salmaq olar. Az yaşda əskərlərin zorla hərbiyə gətirilib, zəncirlə bağlanması faktını, insan Azərbaycanlı əsirlərin orqanlarının satılması faktını, bir sıra məsələləri, bu həm də bir ideoloji bir sənəddir və bu sənədin də bu müxtəlif BMT və başqa strukturlarda əldə olunub o faktlardan istifadə etməsi həm də qalıcı bir sənəddir. Bizim üçün olduqca vacibdir. Bununla bağlı da kifayət qədər faktlar. Ona görə də mən düşünürəm ki, Milli Məclisə hesabata qədər bu çox çətin məsələ deyil. Var bu faktlar. Bura onları əlavə eləmək daha doğru olardı. İclasda insan hüquqlarına qarşı mübarizə üzrə Milli Koordinatorun Azərbaycan Respublikasında insan hüquqlarına qarşı mübarizəyə dair məlumatı müzakirə olunub. Çalışmaq lazımdır ki,